Allah Rasulü sahabə qadınlardan birinə tövsiyə edir, nəsihət edir və inşallah bu fayda böyük, əzəmətli faydadır. Hər birimizə aiddir və xüsusən də başın, hicabın bağlamayan qadınlara tövsiyə olsun inşallah bu hədis. Bəlkə Allahdan utanıb hicablarını bağlayalar. İbn Abbas radiyallahu anhu söyləyir ki, Ənəhu qalə li Ata ibn Əbi Rabah. Sahabiyə söyləyir İbn Abbas ki, Ələ urika imraətən min əhlil cənnə. Ata ibn Əbi Rabahə deyir ki, istəyirsən sənə cənnət əhlindən olan qadını görsədeyim. Ata ibn Əbi Rabahə söyləyir ki, bəli. Qalə hədihil mər'ətü səudə. Ətətin Nəbi sallallahu aleyhi və səlləm və qalət. Həbəşi qadını görsədir, qara həbəşi qadını görsədir, sahabə qadını. Deyir, o Allah Rəsulunun yanına gəldi və Allah Rəsuluna dedi ki, İnni əsra və inni ətəkəşşəfu. Mənim xəstəliyim var, əsra xəstəliyi, o da nədir? Epilepsiya, yəni ürək getmə. Mənim ürəyim gedir, ey Allahın Rəsulu, və bədənimdən bir hissi atılır. Paltarından ürəyə gedəndə istər-istəməz qolu, bədəninə hər hansısa bir hissi atılır, görsənir insanlara. Fədullah li. Ey Allahın Rəsulü, mənim üçün dua elə, Allah mənə şəfa versin. İbn Abbas deyir ki, o qadına dedi ki, İn şi'ti səbarti və ləkil cənnə. Əgər səbr etsən, sənin üçün cənnət vardır. Bu xəstəliyə əgər səbr etsən, sənin üçün cənnət vardır. Və in şi'ti dəavtullaha ən yuafiyəkə. Yox, əgər istəsən, Allaha dua edəcəm, Allah sənə şəfa verəcək. Yəni, istəyirsən və yaxud da Allaha dua edeyim, Allah sənə şəfa versin. Seçim verir, ixtiyar verir qadına. Baxın, sahabə qadının iffətinə, onun Allah qarşısında olan qorxusuna, Allahdan istədiyinə baxın, nə istəyir, qardaşlar? Qalət, əsbiru. Ey Allahın Rəsulü, səbr edəcəm. Qalət, fə inni ətəkəşşəfu fəd'ullaha ən lə ətəkəşşəfə. Allaha dua et ki, ey Allahın Rəsulü, mən xəstəliyə səbr edəcəm. Qoy xəstəlik qalsın. Yəni, cənnəti istəyirəm. Amma Allaha dua et, ürəyim gedəndə bədənim açılmasın. Yəni, görməsinlər məni. Və sahabə deyir ki, fədə'a ləhə. Allah Rəsulü onun üçün dua etdi. Sahabələr deyir ki, onun ürəyi gedirdi, yəni xəstəlik qaldı onda. O, çünki cənnəti istədi. Onun ürəyi gedirdi o qadının, amma bədəni açılmırdı. Allah Rəsulunun duasını qəbul eləmişdi. Bədəni açılmırdı. Subhanallah, sahabələr deyir ki, bədənindən bir hissə açılırdı. Yəni, ona belə razı deyil idi. Deyir ki, Allah Rəsulü, dua et, mənim ürəyim gedəndə görsənməsin. Bədənimdən hər hansısa bir hissəni görməsin, naməhrəm kişilər. Yaxşı, bəs hicab? Allah bizə kömək olsun.